إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد عزيز وديرلي müsəlmanlar qəlblərin islahı barəsində olan silsiləmiz davam edir. Bu günlər inşallah danışmaq istədiyimiz məsələ el-firaru ilallah, Allaha tərəf qaçmaq, Allaha tərəf qaçış barəsində olacaq. Əli radiyallahu anhudan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün ənsardan birini bir dəstəyə başçı təyin edir və Ənsarın ətrafında olanları döyüşə göndərir və həmən insanlara buyurur ki, onlar üzərlərinə seçilmiş o rəhbərə tabi olsunlar. Həmən bu rəhbər yolda onlara qəzəblənir və deyir ki, əgər Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmayınmı ki, yəni rəhbərə itaat etmək lazımdır və bunu əmr etməyinmi? Onlar deyirlər ki, bəli, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, ona itaat etmək lazımdır. Və sonrası həmən bu insan, o qoşun üzərinə seçilmiş rəhbər buyurur ki, əmr edir ki, onlar odun yığsınlar. Və onlar da odun yığırlar və sonra onlara buyurur ki, od qalayın. Onlar da od qalayırlar. Axırda onlara deyir ki, bu oda daxil olun. Lakin həmən o insanlar oda girmək istəyirlər, lakin sonradan, yəni bir-birlərinin qolundan dartıb çəkirlər və deyirlər ki, həmən o üzərlərinə seçilmiş insana, biz deyir, oddan qurtarmaq üçün Peyğəmbər sallallahu aleyhi ve sellemə tabi olmuşuq. Və sonra isə onlar, yəni alov, od, bitənə dək və həmsində əmrin o qəzəbi soyana dək öz mövqelərində qalırlar. Yəni o da daxil olmurlar. Bu peyğəmbər sallallahu əleyhi və səlləmə bu xəbər peyğəmbər sallallahu əleyhi və səlləmə çatır. Və Allah Rəsulu sallallahu əleyhi və səlləm buyurur ki, əgərdir onlar oda girsəydilər, qiyamət gününə qədər oradan çıxa bilməzlər. İtaət yalnız yaxşı işlərdədir. Və bizim bugün danışacağımız məsələ əzəmətli bir məsələdir. Allaha qulluq barəsində olan mövzulardandır. Həqiqətən də bu məsələnin dinimizdə yeri böyükdür və həqiqətən də müsəlman bu məsələni özündə tez-tez təkrarlamalı, tez-tez təzələməlidir və bu da Allaha qaçış məsələsidir, Allaha doğru qaçmaqdır. Və bu həqiqətən də insanın Allaha doğru qaçması onun nicət tapmağı, bu dünyada, axirətdə saadətə çatmasıdır və həmçində o insanın Allahın qəzəbindən uzaq olub, Allahın ateşindən uzaqlaşmasıdır. Allah Subhanahu wa Taala buyurur ki, fəfirru ilallah, Allaha tərəf qaçın. Həqiqətən də bu necə də gözəl bir qulluqdur və bu qulluğun nə qədər böyük faydaları, nə qədər böyük insana müsbət təsirləri var. Və insanlar bu məsələdə Allaha tərəf qaçmaq məsələsində iki hissəyə bölünüblər. Xoşbəxtlər və bədbəxtlər. Xoşbəxtlər onlardır ki, onlar Allaha tərəf qaçırlar. Və bu qaçışları ilə onlar xoşbəxtliyə çatırlar Allaha tərəf qaçmaqla və həmçində nicata qovuşurlar. Həmçində onların dünya və axirətləri xoşbəxt olur, gözəl olur. Lakin bədbəxtlər isə, ikinci növ isə bədbəxtlər, onlar Allahdan qaçanlardır, Allaha qaçanlar yox. Və bu da həlak olanların və həmçinin bədbəxtliyə düşər olanların yollarındandır. Və bu insanlar həm dünyada, həm də axirətdə özlərini Allahdan qaçmaqla həlak ediblər. İbn-i Qayyim Rahimullah buyurur ki, qaçmağın həqiqəti odur ki, yəni sənin
bir şeyden başka şeye kaçmağındır. Bir yerden başka yere kaçmağındır. Ve bu da iki kısma bölünür. Ve bu hem hoşbəxtlerin kaçışı ve hem ikinci kısım bədbəxtlerin kaçışıdır. Hoşbəxtlerin kaçışı Allah'a tərəf olan kaçışdır. Bədbəxtlerin kaçışı isə Allah'dan olan kaçışdır. Allah'a tərəf olmayan kaçışdır. Allah'a tərəf olan kaçış Allah'ın həqiqi qullarının, dostlarının kaçışıdır. Necək ki, İbn Abbas radiyallahu anhuma bu ayının təfsirində Zəriyyət surəsi 50-ci ayının təfsirində fəfirru ilallah Allah'a tərəf kaçın, yəni Allah'dan Allah'a kaçın və həmçində onun itayətlərinə edin. Yalnız Allah'a tərəf qaçsın. Və həmsinə başqa təfsirlər buyurur ki, Allah'ın əzabından ona itaat etməklə, ona iman gətirməklə onun savabına qaçsın. Onun mükafatına qaçsın. Və İbn-i Cərir Tabi Rahimullah bu ayının təfsirində buyurur ki, yəni Allah Subhanahu ve Teala bu ayədə bizə buyurur ki, ey insanlar, Allah'ın əzabından iman gətirərək onun mərhəmətinə qaçsın. Və onun əmirlərinə tabi olaraq və həmçində ona itaat edərək ona tərəf qaçsın. Və sonrasa buyurur ki, Allah Subhanahu ve Teala inni ləkum minhu nəzir mubin. Mən siz Allahın əzabından açıq aşkar qorxudan bir peyğəmbərəm. Allaha tərəf qaçan insan nədən qaçdığını və kimə qaçdığını bilməlidir. Allah Subhanahu ve Teala bu ayət-i kərimədə bizə İnsanın kimə tərəf qaçdığını buyurub. Fəfirru ilallah, Allaha tərəf qaçsın. Amma nədən qaçması isə bu ayət-i kərimədə zikr olunmamışdır. İnsanın nədən qaçmasına gəldikdə isə insanın Allahla arasında olan irtibatı, rabitəni, əlaqəni pozan nə kimi şeylər varsa, hansı ki bu şeylər insanı Allaha çatdırır, Allahın rızasına yaxınlaşdırır, İnsan bunların hamısından uzaq olmalıdır. Və bunlar da açıq və həmçinə gizli olan, dinə əks olan əməllərdir. Həqiqətən də bu əməllər, yəni dinə zidd olan əməllər, Allahın dininə, Peyğəmbər sallallahu aleyhi ve sellem gətirdiyinə zidd olan əməllər insanı Allaha tərəf getməkdən saxlayır. Və Allaha tərəf gedən yolunu bağlayır. Bu barədə də alimlər buyurur ki, Allaha tərəf gedən yolu bağlayan şey ümumilikdə üç şeyə qayıdır. Birincisi şirk, bu ən şiddətlisidir. İkincisi bidət, üçüncüsü isə günahlardır. Şirkdən xilasın yolu tövhidə yönəlmək, bidətlərdən xilasın yolu sünnəni gerçəkləşdirmək, Və asişlərdən xilasın yolu isə tövbəni doğru və düzgün etməkdir. Və alimlər buyurur ki, Allaha tərəf qaçan insan özündə üç şey bilməlidir və bunu elmlə, əməllə gerçəkləşdirməyə çalışmalıdır. Və birincisi o insan bilməlidir ki, kimə tərəf qaçır və qaçdığı yer haradır və həqiqətən də O insan bilsə ki, onun qaçdığı yer Allaha tərəfdir, o Allah ki, ucadır, əzəmətlidir, kamildir, həmçinin hər bir şey qadirdir, onun yəni intiqamı şiddətli, qəzəbi daha şiddətli. Əgər insan bunları bilərsə, Allahı daha doğru, düzgün tanımış olar. Və ona görə, əgər insan nə qədər Allahı daha çox tanıyarsa, Allaha tərəf olan qaçışı da bir o qədər sürətli olar. Necə ki, Allah Subhanahu ve Teala məşhur ayət-i kərimədə buyurur, İnnəmə yaxşallaha min ibadihi əl-uləmə Allahdan öz bəndələri içərisində ancaq alimlər qorxar. Yəni, onlar elm sahibi olduqlarına görə, Allahı daha yaxşı tanıdıqlarına görə, onlar Allahdan daha çox qorxurlar. Ona görə də Sələf-i Salih buyurur ki, Kim Allahı daha çox tanıyırsa, Allahdan daha çox qorxan, ibadətində daha çox tələbkar və həmçinin asişlərdən daha da uzaq olan insan olur.
çox uzaq olan bir insan olur. Və ikinci məsələ isə Allaha tərəf qaçan insan, ikinci məsələni bilməlidir ki, yəni Allaha tərəf sən qaçırsansa, o qaçdığın yol hansı yol olmalıdır? O qaçdığın yol hansı yol olmalıdır? O yol doğru və düzgün yol olmalıdır. Necə ki, İbn Abbas radiyallahu anhına buyurur ki, Allahdan Allaha qaçın və o itaət eləyin. Deməli, Allaha tərəf gedən yol, deməli, insandan tələb edir ki, insan doğru yol üzərində olsun, sırat-ı müstəqim üzərində olsun, o yoldan ayrılmasın, o yoldan, yəni, sağa sola meyil eləməsin və Allahın əmirlərini yerinə yetirib qadağanlarından çəkilsin, Allahın rızasını güdərək, Allahın rızasını istəyərək və həmsin Allahın bu işlər üzərində qoyduğu mükafatlara nail olmaq. Və üçüncü məsələ isə Allaha tərəf qaçan insan bilməlidir ki, bu yolun sonu nədir? Bu yol səni hara çatdırır? Və bu yolun sonu cənnəti əldə etmək, Allahın razılığına qovuşmaqdır. Və bu yolun sonu nicata çatmaq, Allahın qəzəbindən uzaq olub Allahın razılığına yetişməkdir. Və Allaha tərəf qaçan insanlar qiyamət günü oddan uzaqlaşdırılan insanlardır və cənnətə daxil olan insanlardır. Necə ki, Allah Azə və Cəllə buyur ki, فَمَنْ زُحْزِهَ عَنِ النَّارِ وَاُدُخِلَ الْجَنَّةِ فَقَدْ فَاسِ Kim yəni, cəhənnəmdən uzaqlaşdırılıb cənnətə daxil olarsa, artıq nicət tapmışdır, artıq muradına çatmışdır. وَمَنْ حَيَاتُ الدُّنْيَا إِلَّا مَتَعُ الْغُرُورِ Dünya həyatı isə aldadıcı həzdən, əyləncədən başqa bir şey deyildir. Az öncə qeyd etdiyimiz bu məsələ, hansı ki Allaha tərəf qaçan insan özündə üç şey bilməlidir. Və bu, Uca Allah Subxanahu Wa Ta'alanın bu ayəsində keçmişdir. İsra surəsi 19-cu ayədə Uca Allah Subxanahu Wa Ta'ala buyurur ki, وَمَنْ اَرَادَ الْآخِرَةَ وَسَعَ لَهَا سَعْيَهَا وَهُوَ مُؤْمِنٌ فَأُولَٰئِكَ كَانَ سَعْيُهُمْ مَشْكُورًا Mümin olub, ahirəti istəyən və onun uğrunda çalışanların zəhməti Allah dərgahında qəbul olunur. İmam Şəvkan Rahimullah bu ayənin təfsirində buyurur ki, yəni, hansı insanların yəni, zəhmətə qəbul olunacaq? O insan ki, ahirəti istəyir, bunun üçün çalışır və həmçinin də mümindir. O bir insanların etdikləri o gün artıq onlardan qəbul olunacaq. Deməli, əziz müsəlmanlar, Uca Allah Subxanahu Wa Ta'ala bizə buyurur ki, qaçış onadır və insan Allaha tərəf qaçmalıdır və əgər insan Allaha tərəf qaçmazsa, Allahdan uzaqlaşarsa, bu insan Allah qorusun həlakı ola bilər və həmçinin onun üçün yəni, təhlükəli ola bilər və bu məsələ deməli, insandan tələb edir ki, insan Allaha tərəf qaçış məsələsində təmbəlçilikdən, acizlikdən və həmçinin də passivlikdən uzaq olsun. Əksinə, bu iş insandan sürətli olmağı tələb edir. Allaha tərəf qaçış insandan sürətli olmağı tələb edir. Necə ki, Allah Azərbaycə ilə və səri'u ilə məğfirətun min Rabbikum. Rəbbinizin məğfirətinə tələsin. Səbiqu ilə məğfirətun min Rabbikum. Rəbbiniz tərəfindən bağışlanmağa bir-birinizi ötüb keçməyə çalışın. Deməli, bu məsələ insandan sonraya saxlamağı tələb eləmir. Gecikdirməyi və həmçinin tənbəlliyi tələb eləmək əksinə insan bu məsələdə sürətli və həmçinin də tələsənlərdən olmalıdır. Uca Allah Subxana və Teala buyurur ki, وَالسَّمə əbənəynəhə bəəydin və innə ləmusiun Biz göyü qüdrətlə yarattıq və biz onu genişləndiririk. وَالْأَرْضَ فَرَشْنَهَا فَنِعْمَ الْمَاهِدُونَ Və yeri də döşədik, nə gözəl döşəyənlərik. وَمِنْ كُلِّ شَيْءٍ خَلَقْنَا زَوْجَيْنِ لَعَلَّكُمْ تَذَكَّرُونَ Biz hər şeydən erkək və dişi olmaqla cütlər yaratdıq. Bəlkə düşünüb, ibrət alasınız. فَفِرُّوا إِلَى اللَّهِ Allaha tərəf qaçın. اِنِّي لَكُمْ مِنْهُ نَذِيرٌ مُبِينٌ Mən sizi onun əzabından açıq aşkar qorxudub xəbərdar edənəm. Deməli, bu ayədə
Zəriyyət surəsinin 47-ci ayəsindən 50-ci ayəsinə qədər. Uca Allah Subhanə və Teala ilk ayda 47-ci ayda buyurur ki, yəni Allah Azze və Celle istər səma olsun, istər yer olsun, bunların yaradanı Allahdır. Və həmçində Allah Azze və Celle səmanı güclü yaradıb. Və həmçində səmanı Allah Subhanə və Teala tavan olaraq yaradıb və onu qorumuşdur və həmçində o yəni olduqca böyük bir məxluqdur. Boca Allah Subhanə və Teala onu güclü yaradıb və genişliyinə baxmayaraq, o boyda səmanın genişliyinə baxmayaraq, Boca Allah Subhanə və Teala hətta onun dirəklər olmadan yaradıb və heç bir dirək olmadan onu saxlamışdır və həmçində yeri döşəmişdir yer üzərində dolaşanlar üçün. Həmçinin də Allah Azze və Celle hər şeydən erkək və dişi olmaqla cütlər yaradıb. Yəni, məsələn, Allah göy yaradıb, yeri yaradıb, gecəni, gündüzü, günəşi, ayı, dənizi, qurunu, insan və cin və həmçinin də iman, küfür, ölüm, həyat, xoşbəxtlik, bədbəxtlik, cənnət, cəhənnəm. Yəni, Allah Subhanə və Teala bunların hamısını cüt yaratmışdır. Həmçində elm əhli buyurur ki, əgər insan bu gün Allaha tərəf qaçmazsa, Allaha doğru qaçmazsa, artıq qiyamət günü deyəcək ki, hara qaçaq? Lakin o gün heç bir qaçış olmayacaq. Və necə ki, Allah Azze və Celle buyurur ki, يَقُولُ الْاِنْسَانِ يَوْمَ اِذٍ اَيْنَ الْمَفَارِ O gün insan deyəcək ki, qaçıb can qurtarmağa yer haradadır? Və deyiləcək ki, كَلَّا لَا وَزَرْ Xeyir, o gün heç bir sığınacaq olmayacaqdır. Və başqa ayət-i kərimədə o cəllə Subhanə və Teala buyur ki, مَا لَكُمْ مِنْ مَلْجَئِنْ يَوْمَ اِذٍ وَمَا لَكُمْ مِنْ نَكِيرٍ O gün sizin üçün heç bir sığınacaq tapılmaz və həmçində günahlarınızı inkar etməyə də heç bir imkan olmaz. Yəni, o gün sizlər üçün heç bir qalalar olmayacaq ki, o qalalara sığınasınız və o qalalarda qalasınız və həmçində və o gün artıq heç bir yerdə gizlənə bilməyəcəksiniz. Çünki Allah Subhanə və Teala elmi ilə və həmçində görməyi ilə, qüdrəti ilə hər bir şey bilir, xəbərdardır və heç bir şey ondan gizli deyildir. Və bu məsələ Allaha tərəf, qaçış məsələsi insandan tələb bilir ki, insan bu mövzunu özündə tez-tez təşkiləsin. Çünki fitnələrdir, insana gəlir, insana toxunur və həmsinə şeytandır, insanı azdırmağa çalışır. Həmsi orada da insanın özündə ona pisliyi əmr eləyən nəfsi var. Və həmçində şər qapıları var, hansı ki, o qapıların, hər bir qapının üzərində şeytan oturub insanı oraya çağırır. Deməli, mömindən, imanında sadiq olan insandan tələb olunur ki, Allaha tərəf qaçış məsələsini özündə tez-tez yeniləsin və həmçində bunu özündə təkrarlasın. Hətta artıq bu dünyada və axirətdə nizət tapan insanlardan olsun, Allahın əzabından, Allahın qəzəbindən uzaq olan insanlardan olsun. İnsan artıq bu məsələni təkrarlayanda, yeniləyəndə artıq bu məsələ insanla Allahın arasında olan rabitəni gücləndirir. İnsan bu məsələni, Allaha tərəf qaçış məsələsini özünün bir dostu eləməlidir. Hər gecə bunu özündə xatırlamalıdır. Hər axşam yatağına girdiyi zaman, necə ki, Bəra İbn-i Əzimdən gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem ona buyurur ki, yatağına girdiğin zaman namazın üçün aldığın dəstəmaz kimi dəstəmaz al və sonra isə yatağına gir və sağ çiyini üstə uzan və de ki, Allahümmə əsləmtu nəfsi iləykə və vəccəhtu vəchi iləykə və fəvvəttu əmri iləykə və əlcəhtu zahri iləyk rəğbətən və rəhbətən iləyik. Allahım, canımı sənə təslim elədim və həmçində işimi sənə həvalə eləmişəm
Üzümü sənə çevirmişəm, çürəyimi də sənə etibar etmişəm, sənə ümid edərək və səndən qorxaraq. Lə məlcəə və lə məncəə minkə illə ilik. Əsas yer buradır. Lə məlcəə və lə məncəə minkə illə ilikə. Sıxınacaq və həmsində səndən, yəni sənin əzabına xilas olmaq üçün nizat yeri yalnız sənə yönəlməkdir. Əməntü bi kitabikəlləzi ənzəlt və bi nəbiyyikəlləzi ərsəlt. Və həmsində sənin indirdiyin kitaba və həmsin göndərdiyin Peyğəmbər iman gətirdim. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabəyə buyurur ki, bunu deyir, danışıqlarının axırıncısı ilə, axırıncı sözün ilə, yəni bu zikri dedikdən sonra ölərsənsə, gecəsi ölərsənsə, fitrət üzərində, yəni heç bir günah olmadan anadan doğulmuş kimi ölmüş olarsan, bu zikri hər axşam etməkdə, yəni yatağa girdiyimiz zaman etməkdə doğrudan da böyük faydalar var. Çünki burada əzəmətli bir yer var ki, Lə məlcəə və lə məncəə minkə illə ileyk. Sığınacaq və sənin əzabından qurtulmaq üçün nizat yeri ancaq sənə yönəlməkdir. Yəni burada imanı təzələmək var və həmçində tövhidi yeniləmək var. Hər gecə insan yatağına girdiyi zaman insan bilir ki, qaçış yalnız Allahdan Allahadır. Və ona görə də insan yəni düşünsə, baxsa, görər ki, insan Allahdan qorxanda Allaha tərəf qaçır. Və bu yalnız tək Allah Subhanahu wa Taala'dadır. İnsan ondan qorxur və ona tərəf qaçır. Amma yəni özü kimi bir məxluqa gəldikdə isə ondan qorxanda ondan daha da qaçmağa çalışır. İnsandan tələb olunan tövhid odur ki, insan Allahdan Allaha qaçsın. Təhtə min və ilə. Yəni Allahdan Allaha. Bu da, bunda həqiqətən də əzəmətli və böyük bir sirlər var. Allaha qaçmaq odur ki, yəni insan bütün istəklərində Allaha təkləşdirməli, ibadətlərində Allaha təkləşdirməlidir. Və bu da uluhiyyət tövhididir. Hansı ki, bütün peyğəmbərlər bunun üzərində ittifaq ediblər. Allahın onlara salavatı və salamı olsun. Allahdan qaçmaq isə yəni odur ki, yəni burada rububiyyət tövhidi var və həmçinin qədərin ispatı var. Yəni dünyada olan nə kimi xoşa gəlməz şeylər varsa, bəyənmədiyimiz şeylər varsa, insan ondan qaçır. Bu şeyləri də yaradan, bunlara vacib eləyən ucu Allah Subhanahu wa Taala'dır. Deməli, əgər Allah Azze ve Celle bir şey istəyərsə, onun baş verməsi vacib olar. Əgər Allah Subhanahu wa Taala bir şeyi istəməzsə, o zaman onun baş verməsi nədir, mümkün olmaz. Və az öncə də qeyd etdik ki, yəni insan nədən qorxursa ondan qaçır. Amma yeganə Allah Subhanahu wa Taala'dır ki, insan əgər haqqı ilə ondan qorxarsa, ona tərəf qaçmağa çalışır və bu da Tövbə surəsində keçib, həmən üç nəfərin qissəsidir, hansı ki, onlar Tabuk döyüşündən yəni geridə qalırlar, onlar döyüşə qatılmırlar. Uca Allah Azze ve Celle bu ki, Hətta idə daqat əleyhimul ard bimə rahubət və daqat əleyhim ənfusuhum və zannu əllə məlcə minəllahi illə iləyh thümmə təbə əleyhim liyətubu innəllahu və təvvabur rahim. Həmsə Allah Subhanahu wa Taala Tabuk döyüşündən geri qalmış üç nəfərin tövbəsini qəbul elədi. Belə ki, dünya deyir, onlara yəni dar olmuşdu, o, yəni o cür geniş bir dünya. Ürəkləri də sıxılırdı və onlar Allahdan, yəni Allahın əzabından yalnız onun özünə sığınmağın mümkün olduğunu başa düşdülər. Və sonra da Allah peşman olsunlar deyənə yəni onların tövbələrinə qəbul edir. Şübhəsiz ki, Allah tövbələri qəbul edəndir və rəhimlidir. Sonda isə Allahdan diləyirəm ki, Allah Azze ve Celle bizə eşidib faydalanan qullarından olsun.